Qan orqanizmi qidalandıran və ömür boyu dəyişməz olaraq qalan mayedir. Bu maye həyati əhəmiyyət daşıdığından bədən üçün olduqca əhəmiyyətlidir. Bir çox xəstəliklərin kökündə qanda yaranan problemlər durur. Orqanizm aldığı xəsarət nəticəsində qan itirdikdə insan üçün ciddi təhlükə yarada bilir. Belə hallarda yaralıya dərhal qan köçürülür. Məlum olduğu kimi, mənfi və müsbət rezus olmaqla 4 qan qrupu var. Statistikaya görə dünya əhalisinin 85% müsbət, 15% isə mənfi qan rezusludur. Mərkəzi Qan Bankında bütün qruplar üzrə donor qan tədarük olunur. Həkim-terapevt Günel Əliyeva deyir ki, təmiz hesab olunan qanlar müəyyən laborator proseslərdən keçməli olur. Toplanan qanların transmissiv qanla keçən infeksiyalara görə yoxlanılır. Əsas 4 adda infeksiyalar yoxlanır: HIV, sifilis, hepatit B və C. Ola bilər ki, donor müayinəsindən keçən hər bir şəxs sağlam ola bilər. Ancaq donorun qan verməyə yararlı olmağı heç də onun qanının tam təmiz, yəni deyək, istifadəyə yararlı olmağı demək deyil. Həkimin sözlərinə görə ağır əməliyyatlar istisna olmaqla xəstəyə heç vaxt bütöv qan vurulmur. Gördüyünüz bu laboratoriyada donor üçün yararlı olan qanlar eritrosit və plazma hissələrinə ayrılır. Bu proses xüsusi qurğular vasitəsilə həyata keçirilir. Qan ayrıldıqdan sonra soyuduculara yerləşdirilib mühafizə olunur. Ən çox ehtiyac duyulan qan qrupu mənfi rezusludur. Çünki bu qan qrupundan olan xəstələrə yalnız öz qrupundan olan qan uyğun gəlir. Ümumdünya Səhiyyə Təşkilatının qərarına əsasən 18-65 yaş arası insanlar qan verə bilər. Lakin qan vermədən məhrum edilən şəxslər də var. Narkomaniyadır, alkoqolizmdir, yəni mütləq şəkildə bu xəstələrdən qan götürülmür. Ağır əməliyyat keçirmiş şəxslər, hansısa bir orqanın transplantasiya olunmuş xəstələrə qan vermək qəti qadağandır. İnfeksion xəstəliklərdən olan AIDS, sifilis və hepatitlə xəstələr, yəni hepatit B və C-nin kəskin dövründə olan xəstələr qan verə bilməzlər və bir də nisbi əks göstərişlər vardır ki, bunlar hər hansı bir müəyyən bir müddət qədər o şəxslərə biz qan verməni qadağan edirik. Müəyyən əməliyyatlardır, yüngül əməliyyatlar, onlar 6 ay 1 il müddətində çalışıb qan vermir. Bundan başqa diabet, anemiya, epilepsiya xəstəliyinə tutulan şəxslər, hamilə qadınlar, qanamaya meyilli olanlar və xroniki bronxit xəstələri də qan verə bilməz. Üstəlik, bəzi kateqoriyadan olan şəxslər də var ki, sağlam olmalarına baxmayaraq qan verməkdən məhrumdurlar. Bunlar boyu ilə çəkisi arasında tərs mütənasiblik olan insanlardır. Qan vermək üçün minimum çəki 55 kg, minimum hündürlük isə 150 cm olmalıdır.